Prezident İlham Əliyevin Türkiyə səfəri çox möhtəşəm bir tarixi hadisə idi. Bu səfər əldə edilən nəticələr, qarşıya qoyulan məqsədlər baxımından və Azərbaycanla Türkiyə arasında əməkdaşlığın 2020-ci ilə, hətta ondan sonra da inkişaf perspektivlərinin müəyyən olunması istiqamətində çox mühüm bir addım oldu. Bunu Azərbaycan Prezidenti Administrasiyası rəhbəri Novruz Məmmədov deyib, o bunlarla yanaşı ATƏT-in Minsk qrupunun həmsədrlərinin fəaliyyətini tənqid edərək onları turist adlandırıb. Həmsədirlər gəlirlər, gedirlər, onları sanki bu mənim ifadəmdə turist həmsədirlər adlandırmaq lazımdır. Necə ola bilər, 20 ildir gəlib gedib, amma bugünə qədər hələ bir konkret mövqe ortaya qoymurlar ki, bu həm beynəlxalq aləmdə, siyasət tarixində, həm ölkələrinin yaddaşında, böyük təşkilatların diqqətini cəlb etsin ki, bax həmsədirlər münaqişənin həlli ilə bağlı bu konkret mövqe ortaya qoyublar. Yəqin ki, bu pasiflik onların elə təmsil etdikləri dövlətlərdən gəlir. Həmsədirlər öz dövlətlərinin mövqeyini nümayiş etdirirlər.